Son günlərdə Azərbaycanda gündəlik koronavirusa yoluxanların sayı azalmağa doğru gedir. Qeyd edək ki, iyulun 22-sində 391 nəfər koronavirusa yoluxub, 504-ü isə sağalaraq evə buraxılıb. Bu azalma dinamikası davam edərsə, sentyabrın 15-nə kimi Azərbaycanda ümumi karantin rejimi bitə bilərmi? Pravda.az xəbər verir ki, bununla bağlı danışan deputat Bəhruz Məhərrəmov bildirib ki, avqustun 5-nə kimi 14 şəhər və rayonda sərt karantin rejimi tətbiq edilir. Son günlərin statistikasına baxanda artıq sərt karantin rejiminin müsbət nəticələrini görə bilərik. Sevindirici hal odur ki, sağlanların sayı yoluxanlardan daha çoxdur. Hazırda pandemiya ilə bağlı vəziyyət yaxşıya doğru gedir. Amma nəzərə alaq ki, mayın əvvəlində də yoluxma tendensiyası müsbətə doğru gedirdi. Məhz ona görə karantin rejimində yumşalmalar oldu. Amma yumşalmalardan sonra xoşa gəlməz hal ortaya çıxdı. Yoluxmaların sayı sürətlə artdı. Operativ qərargah yoluxanların və sağlanların azalma-artma dinamikasını analiz etdikdən sonra qərar verəcək. Düşünürəm ki, bu dəfə operativ qərargah qərar verərkən ötən dövrdə buraxılan səhvləri və digər məsələləri nəzərə almalıdır. Bu baxımdan bizim nəsə fikir səsləndirməyimiz doğru olmaz. Bu məsələdə insanlarımızın üzərinə də məsuliyyət düşür. Düşünürəm ki, hər birimiz qoyulan qaydalara əməl etsək, normal həyatımıza tez qayıda bilərik.